Yaşıların yaman çağı, taftanmasın ömür tağı. Ayaka merdin gəvin yıxılmağı, vayım olub, yasım olub. Misilərə qatmamışam, haqqı heç vaxt satmamışam. Dostu tamam atmamışam, sadəcə olaraq umum olub, cisim olub. Allah siz dostlara dəyməsin, siz qardaşlara dəyməsin. Allah, xoşbəxtliyi tək mənə vermə. Əlləri ümiddən üzülənə ver. Gecələr göz yaşı yanaqlarına, gündüzlər içinə süzülənə ver. Heç vaxt sevinclə qarşılamaram. Tək mənim qapıma gələn sevinci ataram kədərin ayaqlarına. Qəlbimə girmədən ölən sevinci. Doğulan günümdən doğma ocağımdır, elimdir Allah. Tək mənim yox, bütün qəlbləri sevindir Allah. Bütün ürəkləri sevindir Allah. Eşq olsun dəyərli musiqilərimizə. Deyir dostuma baxanda, başına baxım, heç vaxt ağına baxmayım Allah. Sınağı bərkində boşunda dostum.
çekip ayağından yıkmayım Allah'ım. Hele yay, senle düz dolana bilmerim. Hele senle Qadir Allah, var dövləti həsrətini çəkənədir. Xoşbəxtliyin saadəti qəmdən bilim bükənədir. Namətlərin batır səsin, mərdin dağlama sinəsin. Hər ağacın öz meyvəsin, zəhmət çəkib əkənədir. Salam. Zəhər etmə şirin dadı, ləkələmə düz ilqarı, yurt nişanı bir evlada gözünü yola tikənə ver. Cileylidə varsa nöqsan, gəl bağışla sən ki haqsan. Ömrü 100 yaz ya da 90, qiymətini bilənə ver, qiymətini bilənə ver. Eşq olsun, gözəl sənə şəhərimiz, alasları var eləsin. Qaşları qarəm, kibriləri oxuydum ya. Qaşları qarəm, kibriləri oxuydum ya. Gəmə baxıb, bəh, bəh deyən çoxuydum. Dünya mı darıydı, yer mi yoxuydu? Dağlar üstünə nasıl anlayırsan? Yaşar, yaşar. Sıramayırsan bana, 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 bana. Əsnədim balanlarını, deyirəm ki, Allah üçün göstərməsin elimiz obamıza. Amin inşallah. Peyşər anaların böyük zəhməti var. Mən analar haqqında oxumasam, günaha bataram. Sevgiyilə bəsnədim balanlarını, bizə xərcləmiş sana yana ömür payılayın. Qaytarma olar mı haqqı sayın? Qaytarmaq olar mı haqqı sayılır? Bütün ömrüm boyu bozdur yam sana. Qocanma, qocanma, qocanma yana canana, canana. Alaran saçı necə bir daha? Aşkım bulana, şəninə nəğmələr oxuyma, ay, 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 ay.
qocalma, qocalma, yanacan, qurbanam sana. Bəy nənəsi gözün aydın olsun. Həsrətiyəm, baldan şirin laylayın. Sözlərinə qurban olum ayana, baxışından nur çilərin aləmə. Gözlərinə qurban olum ayana, hatəm olur sən böyüdən çağalar. Ey, dərgahında səzdə qılır ağalar, başın doysa, ağır xəstə sağalar, izlərinə qurban olum ayana. Anasız olmasın ömrü heç kəsin. Dünyada ən əziz kimsə anadır, dağların zirvəsi qoyun deməsin. Dünyada ən yüksək, ən yüksək zirvə anadır. Analı dünyamıza eşq olsun. Analar, özünüz özünüzü bir alqışlayın, xaç edirəm. Əzim ata, ana yeri dəyməsin, əymək istər, görüm sizlərə bir xata yer. Aman, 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 aman. Biz də qurağınıza qoyalım. Ondan sonra yoxsun işlər etmək. Bazen sübhə qədər durum şəşikdə, ya mənim qayğıma qalalım ala. Bazen sübhə qədər durum şəşikdə, ya mənim qayğıma qalalım ala. Mənə şirin şirin laylay çalar mənə, yazapı dərdinə qurbanam mənə. Həyatda hər kəs yiyən, əhdiyin biçən. Həyatda hər kəs yiyən, əhdiyin biçən, atar mənə. Əsiyə minayə dəyər, qaşlarım ay Cavid qardaşım minayə dəyər. Gərəbə il var min günlər dəyməyəs, bugünkü gününüz minayə dəyər. Keşk olsun, hay maşallah. Bəl atası gözün aydın.